Qanlı Yirmiyanvar faciəsindən 32 il ötür. Sovet İmperiyasının Bakıda törətdiyi qanlı qırğının 32-ci il dönümü ilə əlaqədar Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Ümumxalq Hüzün günündə Şəhidlər Xiyabanını ziyarət ediblər. Dövlət başçısı və birinci xanım ölkəmizin azadlığı uğrunda həlak olanların əziz xatirəsini ehtiramla yad ediblər. Prezident İlham Əliyev əbədi məşəl abidəsi önünə əkilil qoyub. Sendirilip.